Sosyal müdafiye nazirliği önünde geçirilen aksiyada elinde çeliği olan Əlil qadının üstüne utanmadan 20 polis gelirdi. Bu sözleri Kanal 10'ca müsahibesi zamanı iqtisatçı ekspert Milli Şuranın üzvü Vahid Məhərrəmli deyib. Məhərrəmli Sahil Babayevin niyə görə etirazçıların karşısına çıxıb onların problemini dinləmək əvəzinə Əlil adamların üstüne polis göndərdiyini sual verib. Mən təsəvvür edə bilmirəm ki, dünyanın hansısa ən girdə qalmış ölkəsində belə Əlil adam şikayətə gəlsin. Onu polislər qarşılayıb bölməyə aparsınlar, deyə ekspert əlavə edib. Sosyal Müdafiə Nazirliyinin qarşısında etirazlarını bildirir. Onları Sosyal Müdafiə Nazirliyinin işçiləri, hətta nazirin özü də düşə bilərdi onların yanına. Onlarla söhbət edərdi, onları dinləyərdi. Bir-bir dinləyib onları lazım olan o şöbələrə göndərərdi. Lazım olsa oradan birbaşa rayon sosial müdafiə şöbəsinə zəng eləyib tapşırıq verərdi ki, bu adamı göndərirəm, onun sənədinə baxın, onun həqiqətən deyək ki, əgər ona qanuni olaraq pensiya veriləsidirsə, onu sənədləşdirim. Yox, baxardı özü sənədlərinə, başa salardı ki, ona deməli pensiya düşüb və yaxud da müavinət düşüb. Yox, 10-15 adamdır. Niyə bu adamları polislər qarşı? Niyə bu adamları, deməli, birinin üstünə mən baxdım o deməli epizoda, bir adamın üstünə 20 polis cumhur, 20 polis. Yekə-yekə kişilər, utanmırsınız. Nə istəyirsiniz? Əlil qadındır, əlil qadın. Gücdən yeriyib, əlində də bir çəlik var. Belə hiss olunurdu ki, xəstədir. 20 polis üstünə gedir, 20 polis. Təsəvvür edirsiniz, bu hansı dövrdə, hansı ölkədə yaşayırıq biz? Adam gəlib dərdini demək ki, mən xəstəyəm, mən əmək qabiliyyətli deyiləm, mən işləyə bilmirəm, mənim, deməli, əgər mənə pensiya düşürsə, pensiyanı verin, düşmürsə, müalicəyə ihtiyac varsa, müalicə edin. Adamın üstünə polis gəlir, polis basır adamın maşına, bölməyə aparır, şöbəyə aparır. Bu necə ölkədir? Dəhşətdir. Bilirsiniz, mən təsəvvür edə bilmirəm ki, hansısa ölkədə belə ən geridə qaldı. Ən belə o, deyək ki, hansı ölkəni nümunə gətirim ki, orada belə halın olacağını mən təsəvvür edə bilmirəm ki, əlil adam gəlir sözünü deməyə, onu polislər qarşılayır. Onu polislər başlayır öz maşınlarına zorla, zor tətbiq edərək. Aparır şöbəyə. Nə üçün aparır, polis şöbədə nə edəcək, onun məsələsinə baxacaq. Niyə polis onu şöbəyə aparır? Niyə polis onu xoş gəlmisin? Gəl keç, sən də dərdini de. Budur sosial deyək ki, müdafiə nazirliyi burada yerləşir. Keçin, oradan çağırtdıra bilərdilər ki, gəlin yuxarıdan, sizin qəbulunuza gəliblər. Heç olmasa bugün onları, bir 10-10 nəfərdir də. Bugün onları dinleyin, görün dərdi nədir, bir də gəlməsin deyin. Yox, qorxu yaratmaq istəyirlər. Əlilləri qorxudurlar. Bunlar bilirsiniz, bax onu elə yaxşı sual qoymuşsun. Bunların məqsədi nədir? Bu gələnləri bu formada qarşılayıb, onlara güc tətbiq etmək, onları polis idarəsinə aparmaq, yəni bax bu görüntünü yaratsınlar və digər əlillər də düşünsün, yox, mən ora gedəcəm, mən onsuz da şikəstəm. Bunlar da vurub məni daha pis hala salacaq. Ondan sonra da mən sözümü də heç kimə deyə bilməyəcəm, hərəkət deyə bilməyəcəm. Bunların məqsədi bircə odur ki, bu Azərbaycan xalqını qorxutsunlar. Azərbaycan xalqının o müharibə veteranlarıdır, əlillərdir, ondan sonra qazilərdir. Bunların gözünü qırsınlar, bunları qorxutsunlar.